Salam əziz dostlar və həmkarlar. Bugünkü video dərsliyimiz Exam 7680 Chapter 5 Lesson 2 Managing Applocker and Software Restriction Policies olacaq. Bu dərsimiz adi istifadə proqramlarla işləməsini məhdudlaşdırma siyasətinə həsr olunub. Bəzi hallarda adi istifadəçilərin proqramlarla işləməsinin məhdudlaşdırmağa ehtiyac olur ya da onları siyahıda verilən proqramları açmağa icazə verilə bilər. Bunun üçün Windows 7 bizə 2 dənə texnologiya təqdim edir. Birincisi Applocker, ikincisi isə istifadəçilərin proqramlarla işlənməsini məhdudlaşdırma siyasəti proqramları mövcuddur ki, birinci növbədə biz istifadəçinin proqramlarla istifadəsini məhdudlaşdırma siyasəti barəsində məlumat verim. Bu texnologiya Windows 7, Windows XP, Windows Vista, Windows Server 2003 və Windows Server 2008 dəstəkləyir. Demək, həmin proqramı biz açmaq üçün əvvəlcə biz Group Policy-ni açmalıyıq. Gpedit nokta msc buradan biz kompüterin konfigurasiyası, Windows'un konfigurasiyası, parametre bezopasnosti, sorum isə politika ograniçenia ispozioni proqram bölməsini açacaq. Burada gördüyümüz kimi 3 dənə belə deyim 3 dənə belə qanun mövcuddur ki, həmin qanunlar vasitəsilə biz belə deyim default siyasətimizi yürüdə bilərik. Birincisi disable, yəni ki məhdudiyyət qoymağımızdan ibarətdir. İkincisi adi istifadəçilərə tətbiq olunan siyasət. İkincisi isə belə deyək də məhdudiyyətsiz istifadə olun proqramlarda məhdudiyyətsiz istifadə olunması üçün tətbiq oluna bilər. Bizim birinci tətbiq etdiyimiz siyasi qayda, qanun və yaxud siyasət bütün proqramların belə deyək də istifadə olmaması anlamına gəlir. Biz burada bunu formal change default seçsək, onda belə deyək bütün proqramları açmasına belə deyək bizim icazəmiz olmayacaq. Gördüyünüz kimi sistem administratorun qoyduğu qanunla biz heç bir application'a girə bilməyəcək. İkincisi isə adi istifadəçi belə deyək siyasətidir ki, burada belə deyək yalnız adi istifadəçilərin istifadə edə biləcəyi şey proqramları aça bilərik, amma administratorun açmanı üçün tələb olunan, administrasiyada tələb olunan proqramımız aça bilməyəcək. İkincidə isə biz tətbiq edilmiş siyasətlə və administratorun səlahiyyətləri tələb olunmadan həmin proqramlardan biz istifadə edə biləcəyik. Bu proqramlar, bu proqram siyasəti Applocker-dən fərqli olaraq Windows XP-də, Vista-da və Windows 7-də istifadə etmək olar. Bir şey bilməliyik ki, daha ümumi qanun
kanun konkret kanuna nispeten daha zayıftır. Eğer daha konkret kanunda ümumi kanun kimi sadalsak, onda böyle bir ardıcılık alınır. Yani ki bizim tətbiq elədiyimiz qaydalar var ki, yəni ki bu qrup polisində biz adi istifadəçilər üçün tətbiq etdiyimiz qanunlar var. Məsəl üçün onları əgər biz sadalasaq daha üstündən daha zəifinə qədər, məsəl üçün keş qanunu daha prioritet qanundur digərlərinə nisbətən. Sertifikat qanunu isə öbür qanunlarına daha prioritetdir. Amma əgər keşlə biz həmin qanuna belə deyək, məhdudiyyət qoysaq, sertifikat həmin qanunu biz üçün aktiv edə bilməyəcək. Demək ki, keş qanunu, sertifikat qanunu, yol qanunu, zona qanunu və default rules. Yəni ki, mən indi göstərdiyim sizdə burada, bunlar default rules-lar sayılır. Yəni default rules bizə məlum olduğu kimi ən axırıncı qanun. Əgər biz bayaq sadığım 4 qanunu tətbiq etməsək, bunları tətbiq etsək, onda bunlar qüvvədə olacaq. Həmin qanunlara baxaq. Əvvəlcə biz keş qanununa baxırıq. Keş qanunu üçün mən bir proqram seçəcəm. Ondan sonra qanunumuzu tətbiq edəcəyik. Gəlin bunu ayın üçün seçək. Və onu qadığa kimi tətbiq edək. Gördüyünüz kimi bura düşdü. İndi isə AMP açaq. Gördüyünüz ki, AMP açanda bizə administratorun qoyduğu qadağa barəsində məlumat gəldi. Gəlin biz yol qanunu həmin AMP üçün belə deyək, aktiv edək. Görək yol qanununda keş qanunu üstələyə biləcəkmi ya yox. Bunun üçün biz seçəcəyə bəzəmin yolu harada yerləşir. C diski program faz IMP 3 gördüğünüz IMP seçirəm buradan və buradan mən onu yəqinlə için edirəm. Yəni ki cazı verirəm ki həm proqram açmaq olsun. Amma gördüyünüz kimi yəni açmaq olmadı. Bu nəyə görə? Çünki keş qanunu digər qanunlardan daha prioritet sayılır. Ona görə də bizə icazə vermədi ki, biz həmin proqramı aça bilək. Əgər məsəl üçün burada IMP mən belə deyək, həmin qanunu postsam, onda bizim IMP-miz açılacaq rahatçılıqla. Gördüyünüz kimi. Gördüyünüz kimi yol qanunu bizim keş qanunumuzu üstələyə bilmədi. Bəyərdə məhzə sadaladığım kimi keş qanunu daha prioritet sayılır digər qanunların nisbətən. Amma ki, bunların hərəsinin öz mənfi cəhətləri var. O barədə sizə danışmaq istəyirəm. Məsələn, keş qanunu məsələn, tətbiq etdiyi bayaq ki, IMP-imizə. IMP-biz əgər biz yeniləsək, yəni internet vasitəsilə, onda biz həmin qanunu da yeniləməyə məcbur olacaq. Əgər yeniləməsək, bizim qanunumuz icrasını dayandıracaq. Yəni, bir daha yenilənmiş versiyə də belə deyək, sadə istifadəçilə qadağa qoymana baxmayaraq istifadə edə biləcəklər. Sertifikat qanunu isə üstün cəhəti ondan ibarətdir ki, ona heç bir yeniləmə yəni vermək lazım deyil. O sertifikat əgər varsa həmin proqramın yaxud da ki belə də şifrəli imzası varsa administrator ya qeyris tərəfindən biz daha doğrusu biz politika ograniçeni ispozisiya proqramda biz yalnız sertifikatdan istifadə etməliyik. Aplikasiyadan da biz sertifikatla olmasa da istifadə edə biləcəyik. Yəni barədə danışdım. Demək, sertifikat olmalıdır. Sertifikat olmasa, biz həmin proqramı, belə deyək, sertifikat qanunu vasitəsilə qadağa və yaxud aktiv edə bilməyəcəyik. Yol qanunu isə
Belediye üstünlüğü onunla boyutuna set kat lazım değil. Ona ondan sonra yenileme lazım değil. Ancak belediye programı yerleştiği kovluğu, alt kovluğlar gösterse bile hemen belediye kanunu biz tətbiq edə bilərik. Amma ki yol qanunu bir mənfi cəhəti var. Məsələn, əgər biz burada gördüyünüz kimi IMP program files, IMP 3, IMP 3.exe göstərdik. Bir dənə qanun tətbiq edim. Burada yəni daha aydın olacaq sizə ki mən nəyi demək istəyirəm. Seçirik. Yenə IMP axtarırıq. Bu dəfə qadağa qoyacağım IMP-ə. Amma fərqini yenə baş salacağım ki fərq nəyden ibarətdir. Gördüğünüz program faiz seçirəm. IAM papkasını mən qoyuram. Belə deyək. Qadığa qoyuram. Gördüğünüz kimi icazə verir. İcazə verir. IAM exe'ye ama icazə vermir IAM 3 papkasına. İndi görək bizim IAM 3'ümüz açacaq ya yox. Gördünüz mü açdı. Yani söhbət buradan nədən gedir? Yani ki ondan gedir ki biz nə qədər dəqiq yerləşməni versək o qanun prioritet sayılacaq yol qanununda. Yalnız yol qanununa aiddir ya bu. Biz gördüyümüz ki IMP.3 indi biz versək əgər belə deyək məhdudiyyət qoysaq və bu qanunda onu aktiv etsək onda bizim göy IMP-miz açılacaq ya yox. İndi bunu bağlayaq. Göyün de açılacaq ya yox. Gördünüz mü açmadı. Yani ki sözümün canı odur ki eğer biz failı program files IMP3 IMP3.exe versek hemen file hemen demek kanun prioritet sayılacak. Yani eğer zapreşuna vermişiyseniz nasıl hemen program açmayacak. Bakmayalım ki biz IMP3 kovluğunu biz icazə vermişik ki yani adı yüzlerle istifadə etmişsin. Bunu mənfi cəhəti nədən ibarətdir? Mənfi cəhət ondan ibarətdir. Əgər biz IMP 3-ün belə deyək, ya qovluğunu ya faylın adını dəyişsək və yaxud ümumiyyətlə yerini dəyişsək, məsəl üçün mən ataram IMP 3.exe-ni ataram program files papkasının içərisinə ya da ki başqa bir papkanın içərisinə onda IMP 3-ü mən rahat istifadə edəcəm. Yəni ki, əgər biraz anlayışı olan belə deyək, məkirli istifadəçilərimiz olsa şəbəkədə onlar əgər bilsələr ki siz yol qanunu istifadə edirsiniz bütün programı yerlərini dəyişməyinə istifadə edəcək ya adını dəyişməyinə onlar həmin programdan istifadə edə biləcəklər. İkinci də ki zona qanunu var ki zona qanunu yalnız internetdən belə deyək yüklənilən MSI genişləməsi olan proqramlar üçün tətbiq edilir. Yəni başqa bir neyse biz onu tətbiq edə bilmirik. Məsələn, .exe genişləməsi olan digər fayllara biz tətbiq edə bilmirik. Bir də axırıncı bayaq dediyim kimi belə təhlükəsizlik bölməsindən qoyduğumuz qanunlar isə yalnız axırıncı növbədə tətbiq edilə bilər. Yəni, əgər heç bir qanun qayda biz verməmişiksə, bunlardan istifadə edək. Əgər vermiş isə onlar prioritet sayılacaq. Nəinki bunlar. Bundan başqa bizdə burada nəyimiz var? Onu da göstərim sizə. Burada bizdə gördüyümüz kimi tətbiq etmə belə deyək yeri var ki, buradan biz demək siyasətimizi hansı fayllar və yaxud proqramlar kimlərə və yaxud da ki yəni ki, asılı olaraq burada biz konfigurasiya verə bilərik həmin istədiyimiz bölmələrə. Buradan isə biz konkret fayllar seçə bilərik ki, bu sistem fayllardır ki, .exe, .del və .vs fayllardır ki, biz onları belə deyək, proqramların istifadəsi üçün bir növ belə deyək, proqramların işləməsi üçün vacib olan xidmətlərdir ki, biz onları hansının belə işləyib işləməməsini buradan nəzarət edə bilərik. Və həmçinin də ki, burada biz belə deyək də izdatırlar, yəni ki kimlər tərəfindən müəlliflik, yəni
Hüquqlar barəsində burada biz qanunlarımızı verə bilərik, dəyişikliklərimizi, quruluşlarımızı və yaxud da verə bilərik. Necə söz söhbət atacağım növbəti funksiya isə uploader-dir. Uploader-də bildiyimiz kimi yenə də proqram adi istifadəçilərin proqramların işləməsini məhdudlaşdırma proqramıdır. Yalnız bu proqram Windows 7-də mövcuddur. Yəni ki, Windows 7 Ultimate və Enterprises editionlarında siz Uploader-dən istifadə edə bilərsiniz. Belə deyək, Uploader keş qanunundan fərqli olaraq təhkim edildiyi proqramların bütün versiyalarını belə şamil edilir və və yeniləmə zamanı hər dəfə bu qanunu yeniləməyə belə deyək, ehtiyac olmur. Bir də ki, biz bu Uploader-də biraz ehtiyatlı olmamız lazımdır. O da nəyə görə? Çünki Uploader belə funksiyaları var ki, məsələn sistem fayllarını bəzən ayrı desək, kompüterimiz bloka və yaxud ümumiyyətlə istifadəyə yararsız ola bilər. Uploader istifadə etməmişdən əvvəl biz Application Identity xidmətini işə saldıqdan sonra istifadə etmək olar. Bir də ki, Uploader-ın blok qaydası bütün qaydaları üstələyir. Bunu Bundan başqa icra edən qanun yalnız .exe və belə deyək .com genişlənməsi ilə fayllar tətbiq edilir. Adətən bu fayllar yol qanununda istifadə olunur. Yəni yol qanununa istinadən həmin proqramları biz məhdudiyyət qoyuruq. Bu qanun ancaq adi istifadəçiyə təhkim edilə bilər. Məsəl üçün, hər hansı bir biz buradan gördüyünüz kimi seçə də bilərik kime qarşı yəni tətbiq edilir. Slovya gördüyünüz kimi yol qanunu seçirik və hansı proqramı istəyirik onu seçirik. Məsəl üçün AMP3 və buradan biz Uploader-da bir belə qanun var ki, biz burada əgər məsələn bir qovluq seçmişiksə, qovluqda çoxlu proqramlar var. Həmin proqramları biz buradan belə deyək də çıxa bilərik ki, bunlara aid olmasın, belə deyək. Bundan sonra biz öyle ad da verə bilərik. Nəyə görə məsəl üçün yazaq AMP. Yəni sonra biz qarışdırmayaq ki, söhbət nəydən gedirdi. Hansı nəyə görə bu qanunu tətbiq etmişik? Hansı proqramı daha doğrusu tətbiq etmişik? Bu qanunu burada yaradırıq. Gördüyünüz kimi AMP3 bizdə nə oldu? İcazə verdik proqramı işləməsinə. Gəl indi biz bir dənə belə deyək, burada AMP3-ə daha doğrusu burada biz burada gəlin keş qanununu verək. Görək indi hansı Uploader daha üstündə yoxsa belə deyək sertifikat yox. Yəni Uploader daha üstündür. Onu yoxlayaq. AMP3 seçək. Zafrışına verək. Gördüyünüz kimi burada biz AMP3-də belə deyək adi qrup polisindən biz buna verdik qadağa, amma ki Uploader-dan biz buna verdik icazə verdik. İndi görək Uploader bizə icazə vermir. Fikir versin, yəni ki Uploader qadağa qanunu digər nə qədər bizim fayllarımız, icazə və yaxud qanunu, qanunlarımız və hamısını üstələyəcək. Elə bir qanun yoxdur ki, həmin qanunu üstələməsin bizim bu Uploader qanunu qaydalarımız. Sonra bizdə gəlir Windows yükləmə qanunu. Bu qanun MSI və MSP-yə qanunlarına, yəni qayda tətbiq edilir. Bu qanun sizə icazə verə bilər
veya vermeyebilir ki siz kompüterinizde her hansı programı yükleyebilirsiniz. Bu kanun üstünlüklerinden biri ondan ibarettir ki siz olabilsin her hansı istifadəçi lokal admin səlahiyyətləri yani ki müvəqqəti olarak verilməli olasınız. Onda siz istifadəçinin MCV ve MCP fayllarının çıxışı olacak. Ancak bu halda siz həmin lokal administrator group policy çıxışını bütünlüklə belə deyək də grup polisi çıxışını bağlamaz ki, o gəlib burada qayda qanunları dəyişib ürək istəyən kimi yəni ki, şəbəkədən istifadə edə bilməsin. Bu nəyə, bu yükləmə qanunu nəyə görə lazım ola bilər? Çünki ola bilər ki, məsəl üçün, hər hansı bir proqramı yükləmək lazımdır kompüter, amma ki, siz icazə vermişsiniz ki, ümumiyyətlə, kimsə nəsə yükləsin şəbəkədə kompüterlərinə. Müvəqqəti olaraq, belə deyək, icazə verirsiniz, lokal grup administratorun kodunu verirsiniz. Onu belə deyək, həmin lokal administratorun girişini bağlayırsınız grup polisiyə. Ondan sonra verirsiniz ki, icazə verirsiniz ki, o hər hansı bir belə deyək, nədənsə istifadə edə bilsin. Məsəl üçün, MCI olan proqramlarımız bizdə məndə hal-hazırda yoxdur. Görək indi. Seçək bulan birini görək nə göstərir. Skriçeni vermirik. Ad qoymuruq. Sözdəç. Gördüyünüz üçün zapreşona verdik. İndi baxaq görək həmin bizdə olan proqram açacaq ya yox. Biz neyi seçdik buradan? Deployment Toolkit 64'ü seçtik. 64'dik. Açır ama ki aslında bu olabilsin bizde açır ama olabilsin biz haradansa yani ki belə de yani faaliyette olan programlar olmalıdır. Yani ki artık yüklenmemişten qabaq yani biz bunları olabilsin tətbiq etməliyik. Ondan başka bizde var senari kanunu. Bu kanun belə deyək PC1 BAT, CMD VBS ve nokta CS faylları için yaradılmıştı. Yani ki belə deyək, sınavımızın müxtəlif senaryolar ola bilər bizim kompüterdə. Həmin senaryolara göre biz senaryolar yerine getirilməsin deyənə biz ondan ötəri tətbiq edə bilərik. Məsəl üçün burada bir fayl seçə bilərik. Nokta bat faylı seçək. Bir nokta bat faylı seçsək. Həmin bat faylını, yəni ki, çoxdur bizdə bat faylları kompüterdə. Olan birini buradan biz istəsək, yaxud da ki, orada göstərir bütün PC1, BAT, CMD, VBS və GC genişləməsi olan fayllarımızı biz bu gör PowerShell ya da ki paketli fayl, Command-Strk, skriptdir ki və JavaScriptlərdir ki, bunları biz istədiyimiz belə deyək, proqramı biz buradan qadığa qoya bilərik həmin qanunlara. Bayaq mən sizə dil qanunu barəsində danışdım. Yəni burada gördüyünüz kimi biz bayaq danışdığımız var ki, dil qanunu. Yəni bu dil və OSIX genişlənməsi üçün olan belə deyək, fayllara tətbiq edilir ki, proqramın işləməsini təmin edir bu proqramlar. Bu qanun maksimum şəbəkə təhlükəsi təmin edir, amma qanun məhsuldarlığı nəzərə çarpacaq dərəcədə təsir edir və adi istifadəçisi də belə bunu yani hiss edebilecek. Bundan başka biz müəllif qaydasından da istifadə edə bilərik.
Mesela herhangi bir herhangi bir kanunu seçerek gerek izdatil gördüğünüz gibi burada müellif yani ki kanunu mevcuttu. Bu kayda müellif fayllarını verdiği sertifikat esasında işler. Ancak grup polisinden farklı olarak sertifikat olması vacip değil. Şifreli imza programından da alınır. Eğer şifreli imza yoktursa onda siz bu kaydadan istifade edebilmeyeceksiniz. Bu kayda daha praktik yani size hemen programın hem de ondan sonraki versiyonlarını da kataloğa koyabiliriz. Gördüğünüz gibi mesela her hansı bir Adobe mesela Adobe Reader'ı görürüz. Adobe Reader yani ki onun sertifikatı var. Gördüğünüz gibi buradan biz izdat ile koysak yani ki müellife koysak ümumiyyətlə Adobe'un ne kadar ki bundan sonraki versiyalar olacak hamısına karşı qadağa koyacak. Yaxud da ki Adobe Reader ancaq biz koya bilərik qadağanı. Yaxud da ki Adobe.exe'ye koya bilərik. Yani bu getdikcə konkretləşdirir ki hansı faylı istəyir. Adobe Reader məsəl üçün 11.0.0'a karşı siz ancaq bu fayla karşı qadağa koya bilərik. İstəsiniz ümumiyyətlə Adobe Photoshop var məsəl üçün Adobe Reader var və yaxud da ki başka Adobe'lara karşı siz bütün qadağaları koyabilirsiniz ki bunun da istifadəçi ümumiyyətlə istifadə edə bilməyəcək həmin programlardan. Bundan sonra bizde keş kanunu var. Keş kanunu da biz bildiğimiz kimi adi necə ki grup polisi de işləyirdi. Həmin kanun burada da eyni qayda olarak işləyir. Biz həmçinin de belə deyək də istəsək müəyyən bir qovluğu seçə bilərik. İstəsək hər hansı bir fayl seçib tətbiq edə bilərik. Mən siz yol qanunu barəsində danışdım. Bayaqları bir de ki istisna quruluşlar var. Bayaq biz onu gördük. İstisna quruluş məsəl üçün gəlin yol qanunu seçək. Hər hansı bir faylı Adobe'dan o istisna. İstisnada biz istesek ya keş ya da ki fərqi yoxdur yani yolu qanunu seçerek bunu biz buradan istisna hal kimi istifadə edə bilərik. Həmçində Flowchart-da audit kanunu mövcuddur ki, məsəl üçün hər hansı bir ssenarini məsəl seçək. Ssenarini seçdikdən sonra biz qalmış üçün hər hansı proqram faylı IMP3-ə məsəl üçün biz qadağa qoymuşuq. İstəsək məsəl üçün ki yoxlayaq əvvəlcədən bilək ki bu qayda qanun necə işləyir, necə tətbiq olunur. Bunu bilmək üçün biz nə edirik? Biz əvvəlcə audit qanunu istifadə edirik. Gördüyümüz kimi TOLK audit seçirik və qanunumuzu tətbiq etdikdən sonra qayıdıb baxa bilərik ki ümumiyyətlə bu qayda qanun şəbəkədə istifadəçilər necə təsir göstərəcək? Bunu da biz belə deyək, jurnal prilojeni i событий belə deyək, bölməsi var ki, event with biz oradan baxacağıq və əvvəlcədən bilə biləcəyik ki, görəsən Applocher proqramlara qarşı özünü necə aparır. Bugünlük dərsimiz bu qədər. Gələn dərsimiz yenə də chapter 6 lesson 1 olacaq. O mövzuda samballı, yəni geniş mövzularımızdandır. Video dərslərimi izləməyi unutmayın. Sağ olun, gələn dərslərdə görüşənə dək.